İqtisadiyyat Nazirliyi yanında Dövlət Vergi Xidməti Bakı şəhərində iaşə və pərakəndə ticarət fəaliyyəti ilə məşğul olan daha 170 vergi ödəyicisinə maliyyə sanksiyaları tətbiq edib. Pərakəndə ticarət və iaşə obyektlərində nağdsız ödənişlərin postterminal deyil, kartdan karta köçürülməklə həyata keçirilməsi hallarının aradan qaldırılması məqsədi ilə nəzarət tədbirləri davam etdirilir. Son günlər Bakıda keçirilmiş nəzarət tədbirləri zamanı 170-ə qədər belə obyektdə qanun pozuntularına yol verildiyi müəyyənləşdirilib. Qanun pozuntuları protokollaşdırılıb və müvafiq maliyyə sanksiyaları tətbiq olunub. Dövlət Vergi Xidməti bir daha bildirir ki, nağdsız ödənişlərin qəbulu yalnız postterminal vasitəsilə həyata keçirilməli və bu zaman vətəndaşlara postterminalın qəbzi ilə yanaşı nəzarət kassa aparatının çeki də təqdim olunmalıdır. Mövcud qanunvericiliyə əsasən istehlakçılara elektron ödəniş etmək imkanının yaradılması vergi ödəyicilərinin birbaşa vəzifələrinə aiddir. Sahibkarlar maliyyə sanksiyalarına məruz qalmamaq üçün nağdsız ödəmələr zamanı postterminallardan istifadəni təmin etməlidirlər.